Kulfi. Sen çok hoşbaxt idin, hə? Sen tam sağalandan sonra biz Jogi əminin, Mirçi əminin, qalan obri əmilərin yanına yenə qayıdarıq. Hə, düz deyirsən. Son bir neçə gündə çox arzularım yerinə yetdi. Düzdür? Evimizi qaytardıq. Mən öz köhnə... Dodaq qarmonunda ifa elədim. Vijaya Lakşmi məsələsini də həll elədim. Hamı onun qaydışına hazırlaşır. Hə? Amma... Amma nə, ata? Amma mən həmişə bir şey eləmək istəyirdim. Bu mənim arzum idi. Nə? Raqdi Pak mahnısını oxumaq. Onda niyə oxumursan, ata? Sən oxuya bilərsən, düzdür? Hə, amma bu asan deyil, çox çətindir. Bilirsən, uzun illər əvvəl... Əkbər Padişahın sarayında bir müğənni var idi. Onun adı Tansən idi. O, Raqmalhar mahnısını oxuyan kimi yağış yağmağa başlayırdı. Onun haqqında çoxlu əhvalatlar var. Bir dəfə o görür ki, ağacdakı quşların cikkildisindən ağacın ən yuxarıdakı budağı çıraq kimi işıldayır. Onda Tansən öz bacarığından istifadə edib Raqdi Pak mahnısını oxuyur. Deyirlər, o ilk dəfə Raqdi Pak mahnısını sarayda Əkbər Padişaha oxuyanda... Bütün çıraqlar öz-özünə yanar. Doğrudan? Hə. Nə yaxşı. Amma Raqdi Pak mahnısını oxumaq asan deyil. Deyirlər, bir dəfə Tansən Raqdi Pakı oxuyanda bədəninin istiliyindən az qala od tutub yanacaqmış. O güclə ölümdən canını qurtarır. Tanrı onu xilas eləyir. Deməli, Raqdi Pak mahnısı doğrudan da çətindir, hə, ata? Hə, çətindir. Ona görə də təsirlidir. Əgər sən doğrudan da ürəkdən, bütün diqqətinlə Raqdi Pak mahnısını oxusan və bütün çıraqlar yansa, bu deməkdir ki, Tanrı sənə xeyir dua verib. O müğənniyə öz xeyir duasını verib. Biz bunu eləməliyik bir dəfə. Bir dəfə bu mahnını oxumağa çalışdım, amma çırağı yandıra bilmədim. Mən bütün diqqətimlə oxumalıydım ki, çıraq yansın. Amma olmadı. Olacaq, ata. Mütləq olacaq. Hə, bilirəm, qızım. Amma bu asan deyil. Çox çətindir. Ata, bəlkə mənə Raqdi Pak mahnısını oxumağı öyrədəsən. Onda ikimiz bir yerdə oxuya bilərik. Nə olar, ata? Öyrət mənə. Xahiş eləyirəm. Yandır çıraqları, qoynura qərq olsun hər yer. Oh,
Dedim axı. Bu çok çetin. Ata! Ata ne oldu? Ata! Ata dur ayağa! Kalk! Kalk ata kalk! Ata! Biz hastahanaya çatmalıyıq. Tələs ata! Ata kalk ne olur? Ata gedek! Gel! Gidey ata. Ehtiyatlı ol. Gel ata. Demek olar hastahanaya çatmışım. Her şeyimdir. Onunla bağlı etibarname vermişim. Onun bir hissesi Pulvinindir. Diğer hissesi ise Amayran. Onların yegane qayyumu ise kardeşimdir. Kardeşim mühimdir. Mənə belə münasibetler lazım değil. Ne demek istiyorsan? Senin hiçbir seçimin yoktur. Mən senden boşanıram. Yuxuya getmişim. Çandın or elə yaxşı yerdi ki ana. Ana? Nə olub ana? Atamla Kulfi hardadır? Onlara zəng eləyərəm. Bəs Tamara. Qulaqlığı tax. Ged uzan yat. Eşitdin? Get mən dediyimi elə. Eşitmedin ged uzan yap tez ol. Gel ata. Demek olar ki hastahanaya çatmışım. Sen onun vəziyyəti yaxşı deyil. Həkimi çağırın. Ata! Ata aç gözlərini nə olar? Ata! Ata Həkim aç Şefford. Gözlərini! Həkim Şefford ona kömək eləyin. Yalnız bir ümit var. Hekim David Shepherd. Hekim Shepherd. Xahiş edirəm atama kömək eləyin. Ne olar? Onu tez götürüp içeri aparın. Cihandara bir neçə dərman verdik. Ona dincəlmək lazımdır. Mən sizin haqqınızda çox eşitmişəm. Siz çox yaxşı həkimsiz. Sizi neçə vaxtdır ki axtarırıq möcüzə həkim. Sonra da sizi burada tapdıq. Mən bir neçə il bura tədqiqat aparmağa və meditasiya eləməyə gəlirəm. Mən New York'daki həkim komandamla danışdım. Sənin atanın xəstəliyi ilə bağlı məlumatım var. Onda atamı düzəldə biləcəksiniz, hə? Nə edəcəm? Yəni
demək istəyirdim. Yaxşı olacaq, onu sağaldacaqsınız. Təəssüf edirəm, qızım. Sənin atanı müalicə eləyə bilməyəcəm. Belə deməyin, möcüzə həkim. Hamı deyir ki, onu yalnız siz sağalda bilərsiniz. Xahiş edirəm, kömək eləyin. Əvvəllər də çətin vəziyyətlərdə qalmışam, amma sənin atanın sağalmağına ümid yoxdur. Təəssüf edirəm, balaca. Sizə deyim ki, Cihandarın sağ qalma şansı cəmi 1%-dir. Əməliyyat olunmasa belə onun cəmi 15-20 gün ömrü qalıb. Xahiş edirəm, doğru qərar verməyə çalışın. Onun əməliyyat olunmasını istəyirsiniz, yoxsa yox? Yarici, Amara, xahiş edirəm, əməliyyata razılıq verin. Ümidini itirsən belə, Tanrıya olan inamını itirmə. İnam olan yerdə ümid də var, qızım. Ümid var, möcüzə həkim. Çünki mənim inamım var. İnam olan yerdə isə ümid də var. Biz bilirdik ki, atamı yalnız siz əməliyyat eləyə bilərsiniz. Hamı deyirdi ki, sizi tapmaq çətin olacaq, amma mən heç vaxt ümidimi itirmirdim. Sizin komandanız deyəndə ki, atamı sağaltmaq mümkün olmayacaq, mən başqa yol axtarmağa başladım. Sonra Bihan Karami ilə qarşılaşdım. O dedi ki, atamı Çandınora aparmaq lazımdır. Orada bütün xəstəlikləri müalicə eləyirlər. Biz bura gələndə isə sizi tapdıq. Bilirəm ki, sizi Tanrı göndərib. Atamı yalnız siz sağalda bilərsiniz. Kulfi, bu əməliyyat çox çətindir. Əməliyyatın uğurla başa çatma şansı çox azdır. Cihandarın sağ qalma şansı heç 50% də deyil. Heç 10% də deyil, qızım. Cəmi 1%-dir. 1% də olsa, onun sağ qalma şansı var, düzdür? Atamın sağalmağına ümid var, hə, həkim? 1% də olsa, mən inanıram ki, atam sizin əməliyyatınızdan sonra sağalacaq. Mən risk eləməyə hazıram. Siz də hazır olun. Yaxşı, gəl eləyək. Mən bu əməliyyatı eləyəcəm. Amma hər şeydən əvvəl mənə razılıq kağızı lazımdır. Razılıq kağızı? O nədir elə? Razılıq kağızı odur ki, ailənin böyüyü əməliyyatın keçirilməsinə yazılı razılıq verir. Biz də eləyirik. Piyarici, bura çatan kimi zəng eləyib ona dedim ki, atamın vəziyyəti yaxşı deyil. Ona hər şeyi danışdım. O razılıq kağızı verəcək, narahat olmayın. İndilərdə bura çatar. Bilərsən. Amara. Bu ola bilməz. Ola bilməz. Atam. O gedə bilməz. Bizi qoyub gedə bilməz, ana. Yox. Yox, ana, yox. Amara. Amara, ağlama. Atama heç nə olmayacaq. O yaxşı olacaq. Sağalacaq. Bunu bilirəm. Ona görə atamı Çandınora gətirdim. Burada möcüzə həkimlə qarşılaşdım. O da...
Sen bunu bilirdin. Sen bilirdin ki atam hastaydı. Sen bilirdin ki atam ölecek. Amayra, ben Kartarpur'a... Kartarpur? Gör, neçe vakti ki bunu bilirsen ama mene demem sen. Amayra, ben... Atamla ben seninle fikirleşirdik. Sen bunu bilseydin narahat olacaktın Amayra. Kolfi, sen bile vacip bir şeyi mene dememisen. Amayra. Kolfi, Kayşeli'yle menle danışma besti. Amayra. Dokunma mene. Hekim, Cenab Cihandar ayıldı. Mrs. Gil, bilirsiniz ki onun bu ameliyattan çıkma şansı çok azdı. Cemi 1%'di. Onu da diyeyim ki, ameliyat olmasa da onun 15-20 gün ömrü kalır. Hekim, necə bilirsiniz? Ameliyat olunmasa, müeyyen dermanlarla onun ömrünü uzatmak olar? Yani, böyle olsa onun təxminən ne kadar yaşamak şansı olabilir? Xahiş edirəm, düzgün qərar verin. Cihandar əməliyyat olunsun, yoxsa yox? Gərək düşünün. Piyarici, Amayra, xahiş edirəm əməliyyata razılıq verin. Bu onu sağaltmağın yeganə yoludur. Mən inanıram ki, atam sağalacaq, o yaxşı olacaq. Mən buna çox inanıram. Ümidimizi itirməməliyik. Möcüzələr baş verir, düzdür. Bura gəlməyimiz, möcüzə həkimlə görüşməyimiz, hamısı bir möcüzədir. Əminəm ki, əməliyyat uğurla nəticələnəcək. Xahiş edirəm. Mən səndən boşanıram. Onsuz da Cihandar məndən boşanmaq istəyir. Əgər bu baş versə, mən heç nəsiz qalacam. Mən məhv olacam. Əgər əməliyyat uğurla nəticələnsə və Cihandar sağ qalsa, mütləq məndən boşanacaq. Amma əməliyyat olmasa Cihandar 15-20 gündən sonra öləcək. Deməli, məndən boşana bilməyəcək. 15-20 günə isə boşanmaq qeyri-mümkündür. O ölsə, mən onun arvadı olaraq qalacam. Onun pulları, sərvəti, mirası, hamısı mənə qalacaq. Bundan mən öz gələcəyimizi təmin eləyə bilərəm. Görsən, nə inədin, Cihandar? Görsən, məni necə pis vəziyyətdə qoymusan? Sən mənim həyatımı məhv eləmsən. Bu dəqiqə elə bir vəziyyətdir ki, əgər sən sağ qalsan, mən məhv ola bilərəm, Cihandar. Axı, niyə belə oldu, Cihandar? Bu dəqiqə əməliyyata razılıq versən, mənası nə olacaq? Kulfi, bu qız məni lap boğaza yığım. Kulfi düşünür ki, Cihandar əməliyyatdan sağ çıxacaq. Bu nikbinli yonda hardandır? O necə deyirdi? 1%'in özü də çox böyük ümiddir. Möcüzə ola bilər. Mən neyim? Problem ondadır ki, bəzən Kulfinin dedikləri həyata keçir. Bəs birdən yenə belə olsa, əgər Cihandarın əməliyyatı uğurlu alınsa, onda mənim böyük problemlərim olacaq. Onda mənim həyatım tamamilə məhv olacaq. Mən heç nəsiz qalacam.
Oh, ilahi, mən neyniyim? Bu vəziyyətdən necə çıxım? Axı, niyə belə elədin? Buna görə sənə nifrət edirəm, Cihandar. Fikirləş, Larry. Əməliyyat olunsun, ya olunmasın. Nə qərara gəldiniz? Mən bu barədə düşündüm. 1% azdır. Biz buna arxayın ola bilmərik. Cihandar da bunu istəyərdi. Mən istəyirəm, o qalan ömrünü bizlə keçirsin. Yox, Piyarici. Əməliyyat mütləq olunmalıdır. Atam yaxşı olacaq. Kofi, biz hisslərimizə qapılıb qərar verməməliyik. Həkim, biz onu evə aparmaq istəyirik. Serial İctimai Televiziyanın sifarişi ilə dublyaj olunub.